Salam, hörmətli müəllimlər. MEHİMİ kitabından birləşmələr nəzəriyyəsi çoxluqla binomial açıcılıqla bölməsinə aid olan test tapşırıqlarının izahına baxaq. Əgər videodan yararlanırıqsa, faydalanırıqsa, kanala abunə olmağı, videonu bəyənməyi unutmayaq. Fikirlərinizi də rəy bölməsində gözləyirəm. Test 5-də birinci sualdan başlayaraq. ABC uyğun olaraq x kvadrat minus x minus 6 kiçik bərabərdir 0. Bu bərabərsizlərin natural həllər çoxluğu ilə işarə edilmişdir. Əvvəlcə biz bu bərabərsizləri həll edək, sonra da A, B, C çoxluqlarını yazaq. Kökləri 2, 3-dür. Hansısa biri mənfidir, mənfi olan budur. Çünki köklər cəmi müsbət olub. Kiçik aralığı soruşduğuna görə əvvəlcə yazaram ki, mənfi 2-dən 3-dür. Amma sadəcə deyirdi ki, natural həllər çoxluğu. Onda yazaram A çoxluğu üçün bərabərdir 1, 2, 3. Yəni, bu 3 elementdən ibarət imiş. Sonra, indi ikinci bərabərsizliyimi həll edirəm. İkinci bərabərsizliyim modul bərabərsizlikdir. Bu, kəsişməni göstərir, çünki kiçikdirdirsə, bunu bu cür şəkildə yazarıq. X kiçikdir 5, X böyükdür 1-dən. Demək, bu aralıqda yerləşən natural ədədlərdə 5 çoxluğuna da daxil olar. 2, 3, 4, bitdi. Üçüncü bərabərsizliyimizi həll eləyək. Buna da yazaraq x kvadrat minus 4, x plus 2. Kiçik bərabərdir 0-dan. Biz buna x minus 2, x plus 2 kimi açsaq, bununla bu qədər x minus 2 kiçik bərabər 0-dirsa, x-ın kiçik bərabərdir 2-dən. Bu aralıqda yerləşən natural ədədləri isə yazaram ki, 1, 2. Aha. İndi bu üçünün bizdən kəsişməsini soruşur. Deyir ki, kəsişməni, bir də element sayını soruşur. A, B, C çoxluğu üçün. Baxıram, bu kəsişmədə hər üçündə ortaq olanları götürməliyəm də kəsişmədirsə. Hər üçü üçün ortaq olan nədir? 2-dir. Və bizdən, yəni sayını soruşur. Burada bir dənə 2 elementi var. Və say da nədir? 1-dir. İş çoxluğu bərabərsizliyin natural həllər çoxluğunun sayını soruşduğuna görə doğru cavabım olar B variantı. İkinci sual. Bu rəqəmlərinə istifadə edərək rəqəmləri təkrarlanmayan neçə 3 rəqəmli ədəd yazmaq olar? Bilirsiniz ki, burada yer dəyişmə mümkün olduğuna görə permütasiyada istifadə edirik, amma digər bir yol da nədir? 3 dənə belə xana çəkirik. Birinci xanaya yaza biləcəyim rəqəmləri deyirəm. Tutaq ki, burada göstərim 0, 1, 2, 3, 4, 5. Nəyə fikir verir? Birinci xanaya, yəni birinci yerə bu təklik onluq yüzlü mərtəbəsidir. Yüzlü mərtəbəsində mən 0 rəqəmi yaza bilmərəm. Çünki 0-la başlayan bir ədəd yoxdur. Amma neçə dənə rəqəm qalır? 1, 2, 3, 4, 5 dənə. Bura 5 dənə ədəd yaza bilirəm. Sayın yazırıq bura. Tutaq ki, məsələn, 1-i yazdım. Yerdə nə qədər qalır? Yenə 5 dənə rəqəm qalır. 5 dənəsini yazıram. Sonrakına nə qədər yazıram? Artıq 1-in də aparmışamsa, yerdə 4 dənəsi qalıb. Burada 4 dənə yazıram. İkinci və üçüncü üçün, yəni təklik və yaxud da onluq mərtəbəsi üçün 0-ın yazıb yazılmamasının bir önəmi olmadığından, ona görə yəni 0-ı da yaza bilərik və 0-ı da götürürük. Bu da bərabərdir. 25 vurulsun 4, 100. Doğru cavabım C variantı eləyər. Və yaxud da permütasiyanı yazıb 0-ı da nəzərə alanları içərdən çıxarda bilərdiniz, amma digər yol mənə gəlir ki, daha uyğundur bu misallar üçün. ABCD çoxluqları üçün A, B-nin, D-nin, o da C-nin A çoxluğuymuş. A çoxluğu üçün mən bəri başdan bunu belə göstərirəm. Baxın, B-nin içərisində A var, D-nin içərisində A, B var və bir də son olaraq buranı da C göstərirəm ki, misalda daha yaxşı görəcəm belə. Əvvəlcə hissəsi yazıram. A ilə B-nin kəsişməsi nədir? Hər ikisinin ortaq elementi. A ilə B-nin, A, B-nin içərisindədir deyə bunun cavabı A eləyər. Sonra B ilə C-nin kəsişməsinə baxıram. B ilə C-nin kəsişməsində C-nin içərisində B var deyə bunun cavabı B eləyər. C ilə D-nin birləşməsinə baxıram. C ilə D, C, D C-nin içərisindədir deyə C eləyər bunun cavabı. Sonra isə A birləşmə, yəni bununla bunu birləşdirir, sonra da kəsişdirir C ilə. Burada da A ilə B-nin birləşməsinə baxsaq, cavabımız nə eləyə birləşmədirsə B eləyər, çünki A, B-yə daxildir, yəni A çoxluğudur. B ilə, burada qaldı B.
B-nən də C-ni kəsişdirirəmsə nə qalacaq? Təbii ki də B qalacaq. Doğru cavabım C variantı olar. Yəni şəkildən daha rahat görürük də. Yəni bəlkə də belə yazılış biraz çətin olardı seçmək. 4-cü sual. İndi kimə necə uyğundursa, bəlkə şəkil çəkməyə ehtiyac duymursunuz. 4-cü sualda 0, 1, 2, 3, 4, 5. Bu çoxluğunun elementlərindən istifadə etməklə 5-ə bölünən neçə 4 rəqəmli ədəd yazmaq olar? 5-ə bölünən deyir. 5-ə bölünmə əlaməti bilirsiniz ki, son rəqəmin 0 və ya 5 ilə bitməsidir. İndi ona uyğun olaraq da mən nə edərəm? Xanaları çəkərik. Deyək ki, neçə rəqəmdir? 4 rəqəmli ədəddir. Və 5-ə bölünən elementlərin istifadə edin 5-ə bölünən neçə 4 rəqəmli ədəd yazmaq olar. Baxıram ki, birinci yerə neçə dənə rəqəm yaza bilirəm? 0-ı yaza bilməyəcəyim üçün 5 dənə rəqəm olmuş olur. Yaza biləcəyim 5 dənə rəqəm ola bilir. Bura 5 dənəsini yazdım. Sona nə qədər yaza bilirəm? Sona da 2-sini yaza bilirəm. Sona da 2-sini yaza bilirəm. Niyə görə? Çünki sona 0 da yaza bilərik, 5 də yaza bilərik. Yəni, 5-ə bölünməsi üçün 2 rəqəm yazıla bilər. Bura 2 dənə rəqəm yazdım. İndi yerdə qalır bu 2 dənə xala. Bura 6 dənə rəqəm yaza bilirəm. Bura da 6 dənə rəqəm yaza bilirəm. Deyəcəksiniz ki, niyə görə? Yəni, burada əgər məsələn 0-ı seçmişəmsə, burada yazmıyor. Amma bizə şərtimiz də verir ki, rəqəmlər təkrarlana bilər. Rəqəm təkrarlana bilərsə, yəni mən bura 1 yaz, 5 yazıramsa, tutaq ki, 5 rəqəmin yazıram, sayın göstərmir. Bura da 5 yaza bilərəm. Yəni rəqəm təkrarlana bildiyi üçün bu halda nəzərə alsaq, bura 2 dənə rəqəm yaza bilərəm, sona 0 və ya 5. Bura 5 dənə yaza bilərəm, 0-ı nəzərə ala bilmədiyim üçün ortalara isə 6 dənə rəqəm var və 6 dənə rəqəmin hamısından istifadə edə bilərəm. Vurma prinsipinə görə də bunun da cavabını eləyər. 36 vurulsun 2 5-im 10, 360. Rəqəmləri təkrarlana bilmir desəydi, fərqli anlayış ortaya çıxacaqdı. Yəqin ki, B tipli misalla da qarşılaşacağıq qabaqda. 5-ci sual. A ilə bir rəqəmli mürəkkəb ədədlər. A ilə bir rəqəmli mürəkkəb ədədlər hansılardır? 4, 6, 8, 9. B ilə isə cüt ədədlər çoxluğu. Cüt ədədlər çoxluğu nədir? 2, 4, 6, 8. Rəqəm dediyinə görə 2, 4, 6, 8 götürdü. Bizə deyir ki, bunları kəsişdir və element sayını tap. Kəsişdirəndə hansı elementlər qalır? Ortaq olanlar 4 və 6, 8. Neçə dənə olacaq? Birbaşa ilə cavabı yazaq. 3 dənə olmuş olar. Kəsişmədə 3 element olduğuna görə də sayda 3 olar. Doğru cavabım A variantı. 6-cı sual. A və B çoxluqları üçün N A-dan B-ni çıxardır, qalır 24. Sonra B-dən A-nı çıxardır, qalır 32. Və müəyyən şərt verib. İndi görə nə edə bilərik burada? Baxın, Eylervin diaqramını çəkirəm. Bu olsun A, bu olsun B. Mənə verib ki, A-dan B-ni çıxardanda, baxın, hissə olaraq göstərsəm, A-dan B-ni çıxartmağı hamısını da göstərirəm. A-dan B-ni çıxardıramsa, sadəcə bu sarı hissə qalır. B-dən A-nı çıxardıramsa, baxın, bu rəng olan hissə qalır. İndi bunları da mənə verib də gətirib yerinə yazaram. 24 buranı verib, buranı da 32 verib. Mən kəsişməni bilirəmmi? Xeyr, bilmirəm. Ona görə bura bir dənə X yazıram. Bizə verib bir birləşmə. Birləşmə nədir hal-hazırda? 24 üstə gəlir, X üstə gəlsin 32. Bərabər imiş, 9 vurulsun kəsişməyə. Kəsişmədə X-dir. Bu tənliyi həll eləyərəm. 8x bərabərdir 32 plus 24 deyərəm. Hər tərəfi 8-ə bölərəm. X bərabər 400-də gəlinsin. 3x də bərabərdir 7-yə. X-imizi tapdıq. Amma məndən N-anı soruşur. Yəni A çoxluğun element sayı 24 plus x-dirsə, 7 də gətirib yerinə yazsam eləyər 31. Doğru cavabım A variantı. 7 nömrəli tapşırıq. Digər şəkildə proqramların sayını tapın. Gəlin şəkli çəkək. Çünki mən sözlə demək istəmirəm sadəcə bu tipli misalları. 2, 3, 4, 5, sonra 4 dənə də burada. 1, 2,
3. Bu tipli misallarda nəyə fikir verməlisiniz? Mənə paraqramların sayını istəyirsə, mən baxıram ki, paraqramı düzəltmək üçün mənə nə lazımdır? Paraqramlar bilirsiniz ki, paralel düz xətlər olur. Yəni, paralel düz xətlərin 4 paralel düz xətdir. Yəni, qarşı tərəflər bir-birinə paralel və bərabər olan 4 bucaqlıdır. 2 dənə belə yatay, yəni üfüqi şəkildə paralel düz xətt olmalıdır. 2 dənə də belə şaquli vəziyyətdə olan paralel düz xətlər olmalıdır. Şaquli deyəndə əslində belə nəzərdə tutulur, amma bu meyillidir də, özünüz bildiniz nə demək istəyirəm. Yəni, bunları biz sayırıq. Bu vəziyyətdə olanlar neçə dənə burada var? 1, 2, 3, 4, 5 dənə. Demək, 5 dənə. Kombinzon 5 dənədən ikisini götürməliyəm. İndi soruşsunuz, biz kombinzon niyə? Burada permütasiya ola bilməz. Yer dəyişmə deyil. Sanki 5 dənə elementi olan çoxluqdan 2 dənəli olanları seçib alt çoxluq olaraq yaradıram. Görüm, nə qədər belə ikili alt çoxluqlar var. Məsələn, deyək ki, məsələn, bununla bu ayrıca düzəldir. Məsələn, baxın, beləncə. Amma bundan qruplaşdırsaq, məsələn, belə bir paraqram da yarana bilərdi. Vurulsun, indi yatay vəziyyətdə olanlara baxırıq. Bu vəziyyətdə olanlara baxırıq. Neçə dənədir? 1, 2, 3, 4, 5, 6 dənə. 6 dənədən neçəsini seçəcəm? 7, 2 dənəsini seçəcəm. Eləcə 5, 4, bölü 2, vurulsun, 6 vur 5, bölü 2. 10 vurulsun, 3, 5-im də 15, eləyər 150 dənə. Doğru cavabım D variantı. 8-ci sual. N-in hansı ən kiçik natural qiymətində kombinizon n kvadrat minus 2n minus 5, bu da 3-də deyir, ifadəsi mənası var. Bilirsiniz ki, kombinizonla ya bu burada yazılan ədəd buradakından böyük olar, ya da ki, bərabər ola bilər. N kvadrat minus 2n minus 5 natural ədəd olmalıdır, bunda baxırıq, amma 0 da ola bilir. Böyük bərabərdir 3 deyirəm. N kvadrat minus 2N minus 8 böyük bərabərdir 0. Burada köklərimiz 2 ilə 4-dür. 2 ilə 4-dür. 2, 4-üm 8. Cəmləri də 2 eləməsi üçün bu olmalıdır mənfi. Demək, mənfi 2-ni götürə bilmərəm də. Bu böyük bərabərdir deyir. Böyük bərabərdir deyir. Aralıq olaraq yazsaq, əslində necə yazmalı? Mənfi olanları atıram getsin. Belə mənfi sonsuzluq, mənfi 2, birləşmə, 4 müsbət sonsuzluq yazmalıyıq normalda. Onsuz da 3-dən böyüdürsə, bu müsbət ədədləri də gətirib yerinə qoyanda. İndi mənə deyir ki, bu ən kiçik natural qiyməti. N-in ən kiçik natural qiyməti burada nədir? 4 qiymətidir. Doğru cavabım olur C variantı. 9-cu sual. N-in hansı ən kiçik natural qiymətində bu ifadəsi məsələdir? Yenə də N tipli misaldır. Burada baxaq. Yəni, nə yazacağım? N kvadrat minus 5N üstə gəlsin 4. Böyük bərabər olmalıdır N minus 4-də. N kvadrat minus 6N plus 8 böyük bərabərdir 0 deyirəm. 2, 4-dür və ikisi də müsbətdir. Aralıq olaraq da yazsam, mənfi sonsuzluq 2, birləşmə 4, müsbət sonsuzluq. Deyir ki, bu ifadəsi mənası var. Mənası olması üçün, baxın, n minus 4 böyük bərabərdir 0 olmalıdır. N böyük bərabərdir 4. N böyük bərabərdir 4 isə bu şərt ödənməz. Yəni, 2-ni gətirib yerinə qoyanda, məsələn, mənfi 2 yarında. Biz orada mənfi ədədlər yazmırıq. Olur nə? 4 müsbət sonsuzluq. Burada da ən kiçik natural qiymət 4 olar. Doğru cavabın B variantı. 5-ci, 10-cu sual. Kombinizon x kvadratı burada da 2 bərabərdir 6. Burada necə yazaram? X kvadrat, bir də geri, x kvadrat minus 1 ondan əvvəlki həd. Aşağıda da 1 vırılsın 2, bərabər imiş 6-ya. X kvadrat vırılsın, x kvadrat minus 1 bərabərdir 2, 6, 12. Bunu seçmə yolu ilə də həll edə bilərik. Açıb yazıb t əvəzləməsi ilə də edə bilərik. Seçim sizindir. Baxın, bu x kvadratdan bir vahid fərqləndiyinə görə bir vahid fərqlənən hasilləri yazıram. Hasilə 1, 12-dir, 2, 6-dır, 3, 4 kimi yazsa. Baxın, bir-birindən bir vahid fərqlənən 3-dən 4-dür. Ona görə seçmə yolu daha əlverişlidir belə misallarda. 3, 4 isə onda x kvadrat minus 1 kiçiyinə bərabərdir 3-ə. X kvadrat bərabərdir və yaxud da x kvadratı 4-ə bərabərdir. Yəni, hansını istəyirsə seçin. X də bərabərdir, müsbət mənfi 2-yə. İndi nəyi soruşur? Deyir, köklərin cəmini tapın. Köklərin cəmini nə olar? Müsbəti mənfi 2-ni cəmləyəndə 0. Doğru cavabım C variantı olar. 11 nömrəli çapışırıq.
6 dənə müxtəlif rəqəmlərdən istifadə edərək rəqəmləri müxtəlif olan neçə 4 rəqəmli kod. Kod yazdıqda bilməlisiniz ki, ilk 4 rəqəmli deyirdə, ilk rəqəmə 0 da yaza bilərsiniz. Çünki kodda olanda 0 ola bilir. Hamısı 0-dan ibarət kodlar da var. Məsələn, tutaq ki, 0, 0, 0, məsələn, 8 kodu da ola bilər. Amma bu rəqəm deyəndə, ədəd deyəndə daha doğrusu, onda nədir? 0 yaza bilmərsiniz. Bunu nəzərə alın. 6 dənə müxtəlif rəqəm, hər hansı rəqəmlər olsun. 4 rəqəmli kod. Burada hansı müxtəlif deyir, rəqəmlər müxtəlif deyirsə, bura yaza bilirəm 6 dənəsin, bura yaza bilirəm 5 dənəsin, burada yaza bilirəm 4 dənəsin, burada da yazıram 3 dənəsin. Və vurma prinsipinə görə də 30 vurursun, 3, 4, 12, 3, 2, 6, 3, 0, 360. Doğru cavabım C variantı. Yəni, burada çoxluq verib, məsələn, 0-dan 9-a daxil olmanla versiydi, nəzər alın ki, burada 10 dənəsini yazacaqdır, yəni 0-da olacaqdır. Çünki belə bir sual MİQ imtihanına düşüb vaxtı ilə 2020-ci ildə. 12-ci sual. A və B çoxluqları üçün N, A-dan B-ni çıxardırıq, 4 qalır və B-dən danı çıxardırıq. Bu da və də 5 qalır element sayı. Birləşmə var, kəsişmə elementlər sayı ən çox neçə ola bilər? Yəni, elə verdiyinə diagramı ilə göstərək. Yenə də bura A, B. A-dan B-ni çıxartmağa əvvəlki yerdə göstərdiyimə görə A-dan B-ni çıxardırımsa, sadəcə bu hissədə 4 dənə elementi var. B-dən A-ni çıxardırım, bura 5 yazdığım sayın göstərir, element sayın göstərir. Yəni, elementin göstərmir, 4 elementi deyil, sayındır sadəcə. A ilə B-nin birləşməsi də, bura bir dənə X deyirəm, çünki kəsişməni bilmirəm. Birləşmə nədir? Hal-hazırda 9 plus X-ın 17-dən kiçik olmasını deyir. Deyir, indi kəsişmə, çoxluğun elementləri sayı ən çox neçə ola bilər? Ən çox ola bilməsi üçün biz kəsişmənin neçə qiymət almasına baxmalıq. Burada X-i də tapaq, X kiçikdir nədən? 8-dən. X neçə ola bilər kəsişmə? 8-dən kiçik ədədlərdir. Yəni, 1 olar, 2 olar, 3 olar, kəsişib həm də, kəsişməyə də bilərdi. Yəni, çünki kəsişdiyin hökmən verməyib bizə. Ən böyük neçə olar, ən çoxu? 7-dən ola bilər. X bərabərdir, 7 olar ən çox. Doğru cavabım E variantı. 13-cü sual. 0-dan fərqli 8 müxtəlif rəqəmdən rəqəmləri təkrarlana bilən neçə 5 rəqəmlə ədəd düzətmək olar? Təkrarlanan deyə 5 rəqəmlidir. 5 dən xanı çəkdim. 8 dənə müxtəlif rəqəmləri təkrarlanan 0-dan fərqlidir. 0-dan fərqlidirsə, birinci mərtəbəyə, yəni burada təklik, onluq, yüzlük, minlik, 10 minlik mərtəbəsi deyək. Tək ki, neçədən rəqəm yazaram? 8-ini də yazaram. 0-dan fərqlidirsə, hamısını yaza bilirəm. Təkrarlana da bilər deyirsə, burada 8-in yazaram, burada 8-in, burada 8-in, burada 8-in. Bu da nə eləyir? 1, 2 üstü 3 olduğuna görə 2 üstü 3. Üstə gəl 3, üstə gəl 3, üstə gəlsin 3, üstə gəlsin 3. Yəni, qısacası 5 dənə 3 olduğuna görə 215. Doğru cavabım eləyər D variantı. Vurma prinsipinə görə hesabladıq da burada. Əvvəldə də dediyimiz kimi. 14-cü sual. Çəkinənin nərgiz gülündən 5 dənədir. Bənövşədən 4 dənədir. Yasəməndən 6 dənədir. Deyir, səkinə güllərdən 3-ü nərgiz gülü. Bax, 3 dənəsini götürəcək burdan. Bənövşədən 2 dənəsini götürəcək. 4-ü də yasəməndən götürəcək. 9 güldən, toplam olsa 9 eləyirdi, 6 üstün üçgəni 9. İbarət buket. Neçə fərqli üsulla? Buket deyirsə, burada arada vurma olacaq. Baxın, toplama olmayacaq. Toplamanla vurman da ola bilsin ki, biraz dəyişik sala bilərsiniz ki, yəni hansından necə istifadə edin. Çünki eyni anda başlayın. Məsələn, yasəməni götürürəmsə, tutaq ki, məsələn, 5 dənə nərgiz gülünün arasında fərq yoxdur. Yəni, o nərgiz gülü yoxsa bu nərgiz gülü. Sadəcə olaraq götürəndə aralarında vurma yazırıq ki, çünki məsələn, bizim nərgizlə bənövşəni, yasəməni üçün bir yerdə birləşdirəndə buket olur. Ayrı-ayrıq da olmadığına görə. Ona görə yazacağım ki, nərgizdən 5 dənə, kombinzon 5 dənədən 3-ü. Yenə də deyirəm, burada permütasiya, yer dəyişmələr mənalı deyil deyə kombinzon seçin donsuda. Yəni, məncə burada dəyişik sadəcə heç bir şey yoxdur. Yəni, permütasiya ola bilməz burada. Yer dəyişimləri mənalı deyildir. 4-dən 2-si, bu da 6-dan 4-üsü. Bunu hesablayaq. 5 vur 4 bölü 2, 4 vur 3 bölü 2, 6 vur 5 bölü 2. Doqquz, 900.
Doğru cavabım olar E variantı. 15-ci sual.24-ün yerinə yaza bilərik ki, 4 faktorial. Baxır, burada faktorial, burada faktorial. Demək, bu özü 4-ə bərabər imiş içərisi. X minus 1 faktorial. Çıxsın 2 bərabər 4 yazaram. X minus 1 faktorial bərabərdir 6. Bu da eləyəcəyin içə 3 faktorialdır. Yenə də burada da yeni faktorial faktorialdır. Demək, x minus 1-in özü 3-ə bərabər imiş. X də bərabərdir nəyə? 4-ə. Bizdən də x-in qiymətini istəyirdi. Doğru cavabım olar D variantı. 16 nömrəli tapşırıq eyni tipli sualdır yenə də. X minus 2 faktorial çıxsın 21. Faktorial bərabərdir 6. Dənliyinin kökləri hasilini tapın. Yenə də bu 6 ədədin 3 faktorial kimi yazsan. Baxın, bu faktorial, bu faktorial. Demək, bunun özü içərisi 3-ə bərabər imiş. X minus 2, yəni içərisindəki ifadə demək istədim də, yəni. Bu faktorial çıxsın 21 bərabərdir 3 isə bu eləyəcək aşağısından yazım. X minus 2 faktorial bərabərdir 24. Bu da eləyəcək 4 faktorial. Bu faktorialları buna atsaq, bu eləyəcək x minus 2 4-ə bərabərdir. X minus 2 bir dəfə 4 isə x bərabərdir 6. X minus 2 bərabərdir mənfi 4 isə x bərabərdir mənfi 2-yə. Ya mənfi 2 olur, ya da 6 olur. İndi deyək, köklərin hasilini tapın. Mənfi 2-ni də 6-ya vursaq, eləyər 2, 6, 12. Mənfi 12. Doğru cavabım C variantı. 17 nömrəli tapşırıq. X faktorial üstə gəlsin. X minus 2 faktorial üstə bərabərdir. Bölünsün x kub plus 1 bərabər idi. X minus 1 faktorial bölünsün 8. Buna açıq x minus 2 faktorialı ortaq vuruq kimi çıxardırım. Çünki x faktorialın içərisində x minus 2-yə qədər olan hasil vardır. X minus 1 vırılsın x, üstə gəlinsin 1. Bölünsün aşağıda x plus 1 vırılsın x kvadrat minus x plus 1. Bərabərdir x minus 1 faktorial bölünsün 8. Bununla bu gedir. Yazıram ki, x minus 2 faktorialın içərisində də x, daha doğrusu bu x minus 1 faktorialın içərisində. Bunu yazaram x minus 2 faktorial, vurursun x minus 1. Bununla da bu gedər. Qalır belə, x minus, bu x minus 1 faktorial deyil, x minus plus 1-də daha doğrusu istəyirəm. X plus 1, vurursun, bax, bunu buradakı x minus 1-ə. Bərabər nəyə? 8-ə. Bu isə x kvadrat minus 1 bərabər 8 deməkdir. X kvadrat bərabər 9, 8 də bərabərdir, müsbət mənfi 3-ə. İndi baxaq görə. Bir tənliyi həll edin. Siz baxırsınız, görürsünüz ki, burada x minus 2 var məsəl üçün. Mən burada mənfi ədədi necə yazaram ki, ya, mənfi ola bilməz də, x fərqlidir mənfi 3-dən. Çünki mənfi yazanı mənfi 5 eləyir. Mənfi 5 faktorial nədir? Bu anlayışı öyrənmirik. Ona görə cavab nə olar? X bərabərdir 3. Doğru cavabın B variantı. 18 nömrəli tapşırıq. X kvadrat faktorial bölünsün. X minus 1 vurulsun. X kvadrat minus 2 faktorial bərabərdir. 16-nı çıxardıram burada. X plus 1 qalır ortaq vuruq kimi çıxardanda. Sonra x kvadrat faktorial bərabərdir. Bu bir-birlərinə vursaq çarpaz şəkildə. Qalır burada x kvadrat minus 1. Vurulsun x kvadrat minus 2 faktorial. Bunu açacaq. Necə açacaq? X kvadrat minus 1. Minus 2 faktorial. Vurulsun x minus 1 faktorial. Vurulsun x kvadrat. Bərabərdir x kvadrat minus 1. Vurulsun x kvadrat minus 2 faktorial. Bununla da bu getdi. Burada kvadrat. İndi nə edək? Bununla da bu gedir. Hətta qalır x kvadrat bərabər. Hə, burada bir dənə 16 var idi. 16-nı unutmuşam yazmaq. X kvadrat bərabərdir 16. X də bərabərdir müsbət mənfi 4-ə. İndi baxaq görə müsbət mənfi 4-ü burada yerinə yaza bilirikmi? Bəli, yazırıq. Mənfi 4-ün çünki kvadratı 4 eləyir. Daha doğrusu 16 eləyir. 16-dan 2 çıxardanda və yaxud da
aşağıda x minus 1 var məsələn məxrəcdə, bunun yanında faktorial yoxdur, burada mənfi ədəd də yaza bilərik. Tənliyi həll edin, doğru cavabı müsbət, mənfi 4, B variantı. 19 nömrəli tapışırıq. X faktorial xaricdən kvadratı vurulsun, x bərabərdir. 36 vurulsun, x faktorial, x minus 1 faktorial. Baxın, bunun bir dənəsi ilə bunun bir dənəsi getdi, burada bir dənə qaldı x faktorial. X faktorial vurulsun, x bərabərdir, 36 bölünsün, x minus 1 faktorial. Çarpaz şəkildə vuranda x faktorialı vurulsun, x faktorial vurulsun, x bərabərdir 36. Burada x faktorialla gedəndə sadəcə faktorial qaldı x-ə. Baxın, bu hasillə bunun hasili bir-birinə nə verir? X faktorial verir. Burasının x faktorial bərabərdir 36-dırsa, onda x faktorial belə çıxır ki, 6-ya bərabər imiş. Çünki 36 6-nın kvadratıdır. Onda x da nədir? Bunu da 3 faktorial kimi yazsa, x-imiz də 3 imiş. Doğru cavabı E variantı. Test 5-in sonuncu 20-ci sualına baxırıq. X kvadratı faktorial bərabərdir. Yox, vurulsun. X bərabərdir 24 x-ə. X-ları ataram getsin burada. X kvadrat faktorial bərabərdir 4 faktorial kimi yazsam. X kvadrat bərabərdir 4-ə. X də bərabərdir müsbət mənfi 2. Köklərin cəmi istəyir 0 eləyər. Doğru cavabım A variantı. Test 5-in sonuncu sualı idi. Dinlədiyiniz üçün təşəkkürlər.